57 rəqəmindən ehtiyat edən, elə bu yaşda da dünyasını dəyişən, həkimlərə qarşı fobiyası olan, ifa etdiyi rollarla tamaşaçıların yaddaşına əbədi həkk olunan xalq artisti Telman Adıgözəlov. Əslən Ordubaddan olan Telman Adıgözəlov 1953-cü il iyulun 17-sində Balakən rayonunda dünyaya gəlir. Uşaq vaxtı Telman soyuqluyur, qolunun limfaları şişir. Həkimlər deyir ki, iqlim dəyişməsə, qolu qangren ola bilər. Ailə məcburən Bakıya köçür. Məktəbdə oxuyarkən Yasəmən Uşaq Teatrında və Uşaq Verilişlərində iştirak etməyə başlayır. 15 yaşında isə Adil İskəndərovun aktyorluq kursuna yazılır. Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu fakültəsini bitirəndən sonra 5 il tədris teatrında çalışır. 1980-ci ildən ömrünün sonuna kimi Akademik Milli Dram Teatrında işləyir. O, Dəli Yığıncağında Zəncir Vuran, Xurşid Banu Natəvanda Daş Dəmir, Mahnı Dağlarda Qaldıda Rəhman, Maqbetdə Flins, Közərən Ocaqlarda Xan Əhməd, İblisdə Şeypurçu, Vaqifdə Təlxəy, Nişanlı Qızda Çeşməkli Kişi kimi müxtəlif səbkili, irili xırdalı rollar yaradır. Nəsimi, Çətirimiz Buludlardır, 4 Bazar Günü, Kölgədə 40 Dərəcə İsti, Günaydın Mələyim filmlərində, Oradan Buradan, Evləri Köndələn Yar, Yarmştad, Yaşıl Eynəkli Adam televiziya tamaşalarında xarakterik rollar yaradır. Aktyor eyni zamanda mozalan süjetlərində də aktiv iştirak edir. Həmçinin uzun illər Mədəniyyət və İncəsənət Universitetində pedagoji fəaliyyət göstərir. Billure adlı xanımla ailə quran Telman Adıgözəlovun bir oğlu, bir qızı olur. Diş həkimlərinə qarşı fobiyası olduğu üçün dişlərini müalicə etdirmir. Qızım oxuyub diş həkimi olsun, dişlərimi ona düzəltdirəcəm deyir. Telman Adıgözəlov gözəl geyinməyi, bahalı qalstuk, kəmər və ayaqqabı almağı çox sevər, xəncər bıçaq kolleksiyası yığardı. Bir dəfə məşq zamanı kürəyindən ağrı qopur. Aktyorun ürək damarlarında tromblaşma getsə də, həkim ona osteoxondroz diaqnozu qoyub səhv müalicə yazır. 2010-cu il aprelin 14-dən 15-inə keçən gecə Telman Adıgözəlovun vəziyyəti pisləşir. İki briqada təcili yardım çağırılsa da onu xilas etmək mümkün olmur. Ömrü boyu 57 rəqəmindən ehtiyat edən, buna görə hətta avtomobilinin nömrə nişanını dəyişdirən aktyor elə 57 yaşında, səhərə yaxın saat 4-də vəfat edir. Fəxri xiyabanda bastırılmasına icazə verilmir. Teatrda təmir getdiyi üçün səhnədə vida mərasimi də keçirilmir. Telman Adıgözəlov Fatmayı kənd qəbristanlığında torpağa tapşırılır.